Salam dəyərli izləyicilərim. Bugün sizə Məşdağada, Məşdağanın gözəl yerində, mərkəz yerində, yəni o bağlar tərəfdə deyil əzizlərim. Parkın yanından düz gedən yol var. İşıq idarəsinin zadını keçəndən sonra orada 187 nömrəli məktəbdən bax o düz yol gedir ha. Həmin yolun üstündə. O yol da bilirsiniz də əzizlərim, düz gedir Pajarniyə çıxır, amma ora çatmırsan. Yəni yeri qəşəng, yola yaxın, dükan bazar yaxın, marşrutlar yaxın əzizlərim. Bax görürsüz nə qəşəng burada ağaclar da var. Belə badam ağacıdır, əncil ağacıdır. Vallahi elə bu ağacları elə əmələ bu ərsəyə gətirmək elə nə qədərdir elə. Ağac neçə il əmələ gəlir? Hazır bar verən meyvə ağaclardır. Həyətindən əzizlərim ehtiyac var deyə öz həyətindən 2 sot yarım qupcalı torpağını satır. Vallah qiyməti də əla qiymət deyil 18.500 manat. Hər kim alsa Allah xeyrini versin. Bax qaz, işıq hamısı başının üstündə. Evizi tikəsiz öz qupçavızına gedib asan kamyona gətirib qoyarsınız qarışığı suyuza. Hər kim alsa Allah xeyrini versin. Buyurun müraciət eləyə bilərsiniz.